Sen ne istiyorsan, yakın dur. Emeştaşla ben danışırdım, heyecanla burnum kanadı. Gece cevap çıkmışım buraya, ne zulümünün. Oğlumu evlendirmiştim. Bətnində uşaq varmış. Gəldi aparıblar kızımının gəlinim. Aparıb həşimə göstəriblər. Gəlini göstəriblər. Gəlinimlə kızım. Deyib ki, bu 11 həftəli, demək iyunun 7-sində mən gətirmişdim. İyunun 7-sində gətirmişdik. Ced aparıblar 6 həftə idi bizdə idi. Qızla gəlin aparıblar həkimə. Həkim deyib ki, bu 11 həftəlik hamiləlikdir. Gəliblər bizə bildirməyiblər. Nə yoldaşım bilib, nə də özüm. Aha, nə qızım bildirib, nə də gəlin. Nə də gəlinim bildirib. Niyə bildirməyiblər? Nəsə bildirməyiblər də, nə bilim. Niyə gizlədiblər? Qızım deyib ki, bu üçüncü evliliyi idi qardaşımın. Bildirməyək, biri də özünün olar bu niyyətlə. Mən başa düşmədim, yəni biri də özünün olar deyəndə. Bu gəlin, bunun neçənci ailəsi idi? Üçüncü gəlin. Üçüncü ailəsi. Bu uşağa qalıbdı, niyə gizləyiblər? Gizləyiblər də demirdim. Səbəb? Qardaşına görə də nəsə gizləyiblər. Bu gəlin mart ayının 20-si idi, bayram ayı. Gedib çıxıb geyə evlərinə. Evdən də oğlum dedi ki, evdə də bir oğlum gəlinim var. Oğlum dedi ki, ana, mən pulum yoxdur. Tab, şeyləmədik də, dərinə getmədik. Getdik bunun dalınca, getdik qapını bağladılar, bizi qoydular şeydə. Gəlin qoydu. Gəlin. Bəs qızın da gəlinin yanındaydı. Qızım da gəlinin yanındaydı. Yəni qızın da gəlinin o tərəfinə qonşu, keçib. O qonşunu, on qonşu dedi ki, bu indicə buradaydı. Bu qonşu əmlən çıxdı, dedi, bu gəlin indicə buradaydı, bu necə oldu? Pərdən belə aralayır, oradan boylanırdı, buradan boylanırdı. Aha, hər nə isə, indi siz nə istəyirsiniz, birdən onu deyim mən. Qızı yola saldıq, gəldi, dedik get, deyə, uşağın üstünə, işin üstünə. Hansı qızı yola saldın? Öz qızımı. Öz qızın da gəlinlə birlikdə idi? Yox. Sizlə getmişdi oru? Aha, qızı göndərdiniz, özünüz qaldınız orada? Özümüz qaldıq. Səhər saat 9-dan getdik. Saat 11-ə kimi qaldıq o küçələrdə. Dedik, bəlkə qafını açarlar, açmadılar. Qız gəlini siz tapmağa çalışırdınız, yoxsa? Gəlinin dalınca getmişdik, hə. Oğlunuz da gəlinin yanındaydı. Oğlumuz da yanımızdaydı. Yanınızda yox, gəlinin yanında özündən başqa kim var idi? Yox, oğlum bizlə getmişdi, gəlin özü getmişdi. Siz artıq bilmişdiniz ki, də gəlin hamilədir. Yox, sonra bildim. Sonra bildim. Neyse, getdin gəlinin qapısına, gəlin çıxmadı. Gəlin çıxmadı. Cələ. Sonra? Gəldi evə, evdə baxdıq ki, hətta oğlumun pulun yox, nəvəmin istirqasın, gəlinimin üzüyün. Uy, neçə gəlinim var ki? Evdə gəlinim var. Evdə kişinin, oğlunun bir arvadı da evdə idi. Yox. Hə, o başqası. O başqa oğlum. Gəli oldum, Bir yok, anlık Santa Barbara yok. Geldi, O biri oğlumun, o hırda oğlumun. Bu yeşasıdır. Her neyse. Yoktur, geldi ki, her neyse. Evi yığıb aparıb. İndi o uşaq da bizim deyil. Oğlumu elə bir əsir götürüblər. Buy. Aparıb anası qoyub 60 baş, 70 baş malın içinə. Bizim nömrələrdə salırlar bloka. Bizdən gedən nömrəni... Allah söz. Atırlar bloka, qoymurlar, iki aydan çoxdur oğlum gedib, bizlə qoymurlar danışmağa. Nə bilirsiniz, bəlkə oğlunun imtina eləyib sizdən? Bəli. Bəlkə oğlunuz imtina eləyib? Yox, oğullar eləyib. Bu
hərbi biletim mən sana göstərəcəm reklam. Yox, bir dəqiqə, reklam arası. Xanım, mən belə bir şey deyim. O uşaq dünyaya gəldi, gəlinin uşağı. Bəli. Oğlunuz da getdi ondan sonra onun yanına. O 5 aydır getmişdi. Oğlum yanımızdaydı. Aha. Nə dəhər eləyiblərsə aparıblar. Hə. Hə, indi şey, oğlumu istəyirəm, bir də o uşağın DNK-sını istəyirəm. Deyirsiniz, uşaq sizin deyil? Bizim deyil, yox. Hardan bilirsiniz? Biz onu adı iyun ayının 7-si oğlunuzun gətmiş. Şəkili hansıdır? Var burada? Ver görüm. Vermişdik əməkdaşa. Budur oğlun, haqq verdi, haqq verdi, Allah verdi oğlun. Bəli, bəli. Oy, nə qəşəng oğlandı. Hə. Bu son şəkildir. O hə, iki dənə şəkil vermişəm bu əməkdaşa. Bu son şəkildir axı. Bəli, bəli. Bu yazıq kişini nə günə qoymusunuzsa saçları ağarıb. Neçə yaşı var? 40 yaşı var. 40 yaşında deyirsən ki 60 yaşındadır. Qadınların savaşı kişini bu günə salıb. Aha. İndi deyirəm ki, o hərbi biletində əqli zəiflik də birinci dərəcəli. Əlil yazılıb. Mən oğlumu istəyirəm, bir də uşağın DNK analizi. Nömrə var mı? Kimin nömrəsi? Gəlinin, oğlunun. Gəlinin bir... Onların nömrəsini bilmirik də, atıblar bloka. Dəyişdirirlər, tez-tez... Xanım, sizə blok ata bilərlər, məni ki blok atmayıblar. Tez-tez dönürlər. Gəlinin adı, soyadı nədir? Rəvanə Nəcəfov. Hansı kənddəndir? Naxçıvan harasından? Qıbraqdandır. O, Qıbraqdan da tələbə yoldaşlarım. Qıbraqdandır, biz də aşağı qışlaqdayıq. Şahbuz rayonunun aşağı qışlaq. Bilirəm, Şahbuzdan tələbə yoldaşlarım var idi. Baxır, hamı bütün Naxçıvanı salamlayıram. Tələbə yoldaşı olub evləndilər. Yox. Heyrə. Çatçımız vardı. O caladı. O evlənənə qədər oğlumuz o gəlini görməmişdi. Yox, yox. Hə, onda dəqiqdir ki... Xanım, siz özünüz qapıya getmişsiniz o gəlinin qapısı? Getdik, getdik. Bir tanışdığınla da getdik. Ay xanım, tanışdığınla qapıya gedirlər. Tanışdığınla dəndir. Tanışdığınla özə Naxçıvanda, mən orada yaşamışam, təhsil almışam. Yeddi arxa dönənini, hamısını öyrənirlər. İndi bir qəzadır da düşmüşüm. Qəzadır. O, indi həkimə əvvəlcədən apararım. Evləndirirdiniz də oğlunuzu? Bəli. Bundan qabaq iki dəfə boşanmışdı. Düzdür mü? Övladı da var idi mi? İkinci... Yox, yoxdur, olmur onu. Siz özünüz də deyirdiniz ki, nəsə hərbi biletində var ki, əqli məsələ. Siz bunu o qarşı tərəfə demişdinizmi ki, bunun əqli məsələsi var, iki dəfə boşanıbdır, falandı, bəs məkandı? Yox, dedik ki, evlənib boşanıb. Yox. Boşanmışdı. Başa düşdüm. Amma siz demişdinizmi ki, üçüncü dəfə ailə qurur, ha? Üçüncü arvadı olacaq bunun. Demişdiniz o sözü? Üçüncünü deməmişdik, amma demişdik ki, evlənib boşanıb. Evlənib boşanıb, amma üçüncü olduğunu bilmirdiniz, ha? Yox. Və gəlin durduğu yerdə çıxdı, getdi. Gəlin getdi, sonra... Hak verdi, hak verdi, Allah verdi oğlu. Gəlin dedi ki, belə-belə. Aydındır, bir dəqiqə, Naxçıvandan məni izləyənlər. Belə-belə. Qadının adı nədir, qızın adı nədir? Bir dəqiqə, bir dəqiqə Zülfiyə, qızın adı nədir? Gəlinim aparı. Gəlinin adı nədir? Rəvanə Nəcəfov. Rəvanə Nəcəfov. Nəcəfova Rəvanənin valideynlərindən baxan varsa yıxsınlar. Bəlkə heç haqq verdi, haqq verdi, yoxdur onun yanında. Oradadır, Xoşqədəm xanım. Nömrələri dəyişirlər. Nömrələri dəyişirlər. Tez-tez qoymurlar biz əlaqə saxlayan. Valla qızda günah yoxdur. Bir kişini zorla tutub bağlı qapılar arxasında saxlamaq mümkün deyil, ay xanım. Siz oğlunuza bir baxın, oğlunuza baxın, bax Səidə. Ana, nə isə?